A Alice está aqui. Üstümə hamısı töküb, baxın budur, töküb üstümə bütün qızları. Müəllim, mənə niyə salmısınız? Niyə salmısınız? Müəllim, baxın, uşaq evində, uşaq evin direktor mavini salıb bura iki dənə qız. Bir qız, bir dənə direktor mavinidir. Salıb bura mənə də kameraya çəkir, görəsi eləmişəm. Qapı isə bağlayıb, qapını açmaq olmur. Baxın, görün, heç kim, heç kimdə döyməmişəm, yalanlaşa. Burada yalanlar sözləyir. İndi göstərəcəm, yalnızca geyif göstərəcəm, onu görəsin. Neynirsin? Baxın, uşaq evi direktoru, buradaysa müdür mavini, hamısı mərsümə töşüb döyürlər. Hamısı baxın, buradadır hamısı mavin direktor, hamısı cümüblər üstümə. Bu da maşınıdır, baxın. Mənə polis sarıb döydürmək istəyir. Tədbirdən uzaqlaşdırmaq istəyir, bilirəm.